bütün ölenlerimizin hamısına rahmet eylesin, bütün şehitlerimize rahmet eylesin, gazilerimize Allah can sağlığı versin. Rahmeti uşaqlıqdan hakikaten hiss olunurdu ki, bu uşaq çok süratle ilerleyir. Dostlar, tanışlar arasında da, idmanda da, her bir şeyde de bu süratle ilerleyirdi. Biz de korkudan oydu ki, yani bu gedişle bu, ne bileyim, hiç yakışı şey gözlenilmiyor. Demişe bu hareketle bizi korkudurdu. Her şeyden çalışırdık. Bunu koruyak. Bunu ne bileyim, sibeliydik. Sibelediğimiz kadar da damlayırdık, terbiye verirdik. Ne bileyim, yollarını görsədirdik ki, hayatı nətər yaşamaq lazımdır. Mən onunla tam uşaqlıqdan da zorun 3 yaşı, 5 yaşı olanda mən ona böyük bir insan kimi danışırdım. Böyük öz yaşımdakı bir insanla kimi yaşaydım ki, hayatın gələcəyini başa düşdü. Həyatda özünü aparmağı bacarsın. Neyse, bu da belə oldu ki, bu idmana koşuldu. İdmana çok büyük dəstək olduq, kömək olduq. Getdi idmana yaxşıda naliyyətlər azandı. İdmana başlayan bir gündən bunun məğlubiyyəti olmuyordu. Həmişə qalib olurdu. Getdi yaxşı naliyyətlər kazandı. Getdi Türkiyədə, Antalya şəhərində 9 rəqəminə qalib gəldi, dünya çempionu oldu. Geldi, ondan sonra trenerle elde dedi ki, yani Bakıda Yılmaz Azərbaycan komandasında məşq edildi. Müəllimi, treneri, Zahid müəllim, Akşın müəllim çox dedilər ki, biz xahiş edib, bir heç olmasa bir il saxlada bilərik, qarşıda idmanlar var, güc idmanlar. Onlar da çıxış elə, ondan sonra gedərsən. Dedi, yox, mən əsiyyəyə getmək istəyirəm. Nə pandemə yaxdı. Nə yarış vardı, nə məşq vardı. Ona görə dedi ki, mən gedəcəm, əsiyyəyə gedəcəm. Gedim, əsiyyərim, tez çəkim. Gəlin, mənim qarımda çox planlar var. Onlar mələ getməmişdən burada bankomatda deyirdi ki, bizə bankomat öz dedi ki, getməmişdən deyirdi ki, mənim kəşfiyyata yazın. O dedi ki, bizim işimiz deyil, bizim işimiz azıq səni göndərməkdir oraya. Orada özləri seçirlər. Həlim getdi 3-4 ay nəsəkəriyyətlər. Özərləsinlə də hər zəyazıda özlə qol çəkir ki, mən göndərim kəşfiyyətlə, mən göndərim müharibə bölgəsinə. Elə oldu ki, 27-si müharibə başlayanda 26-cı günü bunlar düşmən arxasında idi. 3 gün orada qaldılar, düşmənlə çox döyüşüblər, koordinatları ötürə-ötürə keçmişdilər düz Kəlbəcərə. Kəlbəcərdə Camış dağı deyilən yer var. O əskərlər, o zabitləri danışdıqlarını dedik, yanında olan insanlar danışdıqlarını dedik ki, Kəlbəcərdə Camış dağının dibində biraz dincəldik, bir 10-15 dəqiqə kimi çörək yedik, yolumuza davam edəndə başladılar deyir orada bizi köldə boran eləməyə, o minamiyyotlarla zaten belə atmağa. Ayın 30 günü, sentyabrın 30 gündə xəbər gəldi, şəhət xəbər gəldi. Mən də Rusiyadaydım, oradan tez uçdum, gəldim buraya. Yani ne diyeyim valla, ne diyeyim, öz dostları, öz tanışları, öz müəllimləri, öz idman trenerləri, hamısı danışır. Biz ona bir uşaq kimi qarşıydı, ancaq bizi onu bizə elə təqdim elədi ki, həmən insanlar, sən böyük adamıymış, biz onu tanımamışıq. Həqiqətən də biz onu tanımamışıq. Bu bizim gözümüzün qabağında uşağıydı. Ancaq bundan oturub duranlar, bundan yollaşdıq eləyənlər, bundan yol çıxanlar, bundan nə bilim, dostluq eləyənlər bizə dedilər ki, bunun komandirləri bizə dedilər ki, bu kim imiş? Biz tanımadığımız bir uşağı bizə tanış elədilər. Allah ölənlərimizin hamısına rəhmət eləsin, Allah şəhidlərin hamısına rəhmət eləsin. Bir o, bir valideynlərin başını qabalın, hamısını başa eləsin. Gazilərimizə də kömək olsun.
Cəllub Yeganə, Cəllub Xalidin Asafoğlu'nun anasıyam, şəhid Cəllub Xalidin Asafoğlu'nun anasıyam. Mən oğlum barəsində nə deyə bilərəm? Mən hələ də əsker yolu gözləyirəm. Gözləyirəm ki, gələcəkdir. Oktyabr buraya gəlir. Oktyabr da qutarıb gəlməli idi. Mən onu əskerliyə yola saldım. Bilmədim ki, o harb olacaq, babam gidecek, gelmeyecek. Düzdür, vətən sağ olsun. Düzdür, ölüm haqda hamımız öləcəyik. Gece tezi var, amma bir valideyn kimi, bir ana kimi mənim üçün çox çətindir. Çox, çox çətindir. Yəni, o barədə fikirləşə bilmirəm ki, o yoxdur. Öz də nətər evlad. Evladlarımın ən xeyrisi idi. Ən gözəliydi, həmişə fəxr eləmişəm. Sağlığında da, indi də fərqli edirəm, qürur duyuram ki, elə bir oğlun anasıyam. Allaha şükür edirəm ki, Allah mənə Xəlidin kimi evlad nəsib elədi, mən onu tanıdım. Müharibə vaxtı əlaqə saxlayırdınız mı? Saxlayırdıq, danışırdıq. Müharibə olacağını demirdi, çünki o 052-də idi. Kəşfiyyatçı idi, ona görə demirdi, müharibə olacaq. Amma bir-iki dəfə dedi ki, mama, bir şey olacaq, bəlkə gəldim, bəlkə yox. Bacılarını tapşırdı, mama, dedi ki, bacılarımla müqayət ol. Mən dedim, elə şey danışma, biz sən də özünü gözləyirik, sağ salamat gəl. Dedi, sağlıq olsun, baxarıq ona. Axırıncı dəfə ayın 25-də zəng elədi, gənə demədi, döyüş başlayıb, döyüşə gedirik. Düzdür, ayın 27-si rəsmiləşdi, amma onlar kəşfiyyatçı idi, onlar qabaqca getmişdilər. Nə deyə bilərəm, qəhrəmancasına döyüşüb, qəhrəmancasına həlak olub. Döyüş yoldaşları gəlir, danışırlar, onun haqqında elə şeylər danışırlar ki, deyirəm, ay Allah, Nujerlər, o mənim balam elə hərəkətlər eləyibdir. Nə deyir döyüş yoldaşları oxunun döyüş haqqında? Deyirlər, o, elə bil ki, bizim əskərlər milli ordu mühasirəyə düşüb, onları gediblər çıxartmağa. Sonra düşmənin arxasına keçiblər, neçə gün orada qalıblar. Sonra neçə gün çörək yemiblər, elə Xalidin də elə şəhid olubdur, çıraqsız, çürəksizdir, deyib, 4 gün heç su da içmədik. Onlar üçün əskərlər danışır özünü, o əskər yoldaşlar gəlmişdi, onlar da danışdılar. 7 kəndin alınmasında iştirak edibdi, Murov dağın yüksəkliyi alınmasında iştirak edib, Kəlbəcərdə şəhid olubdu, o 200 nəfər oradan, mühasirədən çıxardanda. Çox şey bizə danışmırlar. Ancaq deyim, əsker yoldaşları danışır ki, çox deyim, həvəsli idi, uşaqları ruhlandırırdı oradakıları ki, gəlin gedək, vətənimizi xilas edək, belə danışırmış. Orada da elə hamdan qabaqda gedirmiş. Bir Sadiq var, dostu Ərçivanla, Astaran Ərçivan kəndindən oymuş, bir də buyurmuş ikisi. Bunların elə bil ki, manqa komandiri danışdı, sağlıq olsun, indi o ekip bura gələcək deyə ki, hələ Şuşadadır müəyyən o vəzifəlilər. Ona görə gələ bilmirlər, o danışır ki, çox cəsuruydular. İki əskərim var idi, ikisini də deyir, tirməkdən qorxurdum, elə qorxduğum deyə başıma gəldi. Minamiyyot namuruflar. Deyir, mən aylanda gördüm, ikisi də şəhid olub. Sadiq də Xəlibdə. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Allah cəm şəhid analarına içində özüm qarışıq. Böyük səbir versin. Yəni ki, müharibə qutardı, amma biz şəhid anaların döyüşü müharibəsi qutarmadı. Biz ölənə kimi qoruşacaq. Balalarımızı yolu gözləyəcəyik. Nə deyir? Xəlidin kimi bir evladı itirmək çox çətindir mənim üçün, çox çətindir.
Ümidim, pənahım, arzum, diləyim hamısı Xəlidin idi. O gün səs yasına qulaq asmışam, deyirəm, amma mən bura gələnə sonra atamla sənin qədrini bilmişəm. Deyirəm, Yusuf olmaz, qurban ol. Nə deyim? Çox gözəl balaydı, çox igid balaydı, qəhrəman balaydı. Məşq elədiyi kompleksdə hamımla fəxr edir. Şagirdləri var imiş özünün, heç evdə demirdi ki, mənim orada şagirdlərim var. Belə. Sadə uşaq idi, amma böyük uşaq idi. Sadə idi, ancaq çox, yəni yaşına görə çox böyük fikirli, böyük düşüncəli uşaq idi. Uşaq deməyə də dilim gəlmir. Mən onu şəhid olandan sonra tanıdım. Mən onu evladım kimi, mən körpə balam kimi çox istəmişdim. Amma o şəhid olandan sonra gördüm ki, ilahi, mənim balam nə böyük insanıymış, nə böyük şəxsiyyətiymiş. Mən ona həmişə deyirəm, sən mənim balaca generalımsan. Yəni, özünü elə aparırdı. İnanın ki, o balaca general idi. Mən Mansur Baxşin Süleyman oğlu, şəhidimiz Xaləddinin məşqçisiyəm. Demək, onun haqqında yəni, çox geniş, nəinki idman sahəsində, çox geniş danışma olar hər bir sahədə. Demək, Xaləddin tək cəmiyyətdə yox, cəmiyyətlərdə yox, daha doğrusu rayonda, respublikada öz yəni, hörmətini qazanmış bir oğluydu. Yaşı az olmana baxmayaraq, çox böyük görünürdü hər sahədə. Hörmət, mədəniyyət, mərfət, güc, səbirli hər sahədə. Demək, Xaləddin idmana qoşulanda o məqsədi olmuş olardı, çox məqsədi olmuşdu. Tək idmanda yox, yəni cəmiyyətdə öz yerini tutmaq üçün gənclərə nümunəli bir gənc idi. Məşqçi olaraq biz əziyyət çəkirdik ki, yəni, yaxşı gələcəkli evlad olsun, idmansı olsun və yerdən qalxan o yer idmançılar da ona baxayaraq nümunəli onun kimi bir gənc olsun. Demək, Xaləddin digər növlərdən də profesional deyirəm mən. Boks növ olsun, sandı növ olsun, kickboks növ olsun, yəni uzborlarda olub. Hər bir cəmiyyətdə ayrı-ayrı uzborlarda olub. Orada mənə zəng edirlər ki, yəni bunun tərbiyəsinə görə sizə təşəkkür edirik. Mən də öz cümlədən içində valideynlərə təşəkkür edirdim ki, yəni belə bir evlat böyüdüblər. Demək, Xaləddin tez bir vaxtda yarışlarda, sandada, məsəl üçün peşəkar kəməri oldu, respublika çempionu oldu, boksuna respublika üçüncüsü oldu. Ki, boksudan 2019-un Türkiyədə, səhv eləmirəmsə, 2019-da dünya çempionu oldu gənclər arasında. Yəni, Xaləddin çox geniş danışmaq olar Xaləddin haqqında. Mənim üçün düzdür, ağır olsa da həm də fəxr edirəm ki, yəni belə ki, şəhidliyinə görə fəxr edirəm ki, vətənin keçiyində vayın qıca xidmət elədi və şəhidlə yüksəldi. Ona görə də hərbimizə səbir arzu edirəm. Amma Xaləddin zaten tez böyüdü. Tez kişiləşdi, tez hörmətə mindi. Yəni, tək Xaləddini belə deyək də, düzdür, mən danışıram, sonra ona baxırlar, belə tanıyır. Amma Xaləddini rayon tanıyırdı, respublika, zaten dünya tanıyırdı. Yəni, necə bir gənc formalaşır Azərbaycanda. Demək, tədbirlər olurdu. Demək, yaşının çox böyüdüyünə görə, məsəl üçün, tədbirlərdə, məsəl üçün, icra başçısı gəlirdi, ya polis rəisi gəlirdi, tədbirlərə nəzər baxırdı və tədbirlərimizin birində qazların icra hakimiyyəti, ya polis rəisi yaxınlaşdı ki, bu uşaq olar mı ki, bizə təqdim eləsiniz, yəni işinə təmin eləməklə belə. Dedim, valla, hələ bu əsgərə getməyib, yaşı azdır. Hələ orada inanmadılar, çünki çox böyük görünürdü. Mənə də dedilər ki, yəni, bu əsgəri qutanlar mütləq bizə təhrib edəsiz ki, bunu bizi işinə təmin edək. Yəni, mənə də çox xoş olurdu, çox fəxr edirdim.
Hala şey, hərbi olan müddətdə bilmirəm, zabitlərdən idi, məni zəng elədi ki, yəni yenə orada təlim tərbiyəsini görməyə təşəkkür elədilər və elə bir zaten orada işə dəvət edirlər. Hərbi xidmətdən sonra elə bir ki, işinə nə qədər təmin olmalıdır. Məni gördüm. Mən də gəldim bir əmnisi gilə əlaqə saxladım ki, bu mənə əlaqə saxlamır. Yəni əlaqə saxlasa sizinlə qoy qalsın xidmət eləsin. Yəni xidmətini davam eləsin. Yəni əsgərdən sonra. Onlar elə sonra bir müddət keçmədi şəhidlik. Yəni zəng elədi mənə ki, yəni şəhid ol Xalədin. Yəni sanki mən elə bir içində bir nə deyim. Çünki mənim çox tələbələrim bir dəqiqə, yəni xüsusi təyinatlarda, digər döyüşlərdə iştirak edirdi. Polkovnik var, mayor var, kapitan var, yəni tələbələrin çoxu mədəl üçün. Ümumiyyətlə, mən tələbələrim çoxu hərbiyə yönəldirəm. Yəni döyüşlərdə iştirak edirlər. Sanki mənə zəng eləyəndə mənim elə bir dedim ki, mənə dedilər ki, biz kim şəhid olub? Dedim, Xalətdim. Sanki ürəyimə damış. Yəni onun qabağını mən görə bilmirdim. Ki, yəni uşaq, nə deyim, valla, yəni çox tez formalaşmışdı, elə bir hər şeyi bu doldurmuşdu. Bəcəsən, insan məsələ üçün də ki, böyüyür, ailəsi olur, kişiləşir, hörmətə sahib olur. Sanki bunda hamısı tez formalaşmışdı. Elə bir sanki, nə deyim, ona görə mən onun qabağını görə bilmirdim ki, gələcək necə olur, yəni ürəyimə dalmışdı. Belə ki, Aqsafanımızın ilk şəhidi olmuşdu. Yəni çox təsir elədi, yəni, çox həddindən artıq. Bu gün də hələ, yəni, tez-tez Facebook-da, telefonda paylaşılır. Yəni hər görəndə yəni mənə çox təsir edir. İnan. Hələ ki yəni deyim bir daha hər birimizə yəni səbir versin. Müharibə əlaqə saxlayırdınız mı? Eşidirdim. Yəni belə sən o mənim hər kəlmə sözümü yəni çox yaxşı qəbul edirdi. Yəni hər kəlməni o ətədim. Bakıda olurdu, mənim filan yerə getmək lazımdır. Yəni, uşaqlar çağırıb, gedim, getməyim. Bax, belə bir uşaq idi. Çünki mən o uşağı qorumaq lazım idi. Çünki o qədər puxtələşmiş uşaqlar. Deyirim ki, Allah, birdən Bakıda digər uşaqlar yolunu azdırarmı? Yəni, bundan istifadə edirlər, gücündən, ağından, ürəyindən bundan istifadə edirlər. Ona görə həmişə bu mənə əlaqə saxlayırdı. Və mən nə deyirdim, onu deyirdi. Ona görə də, məsələn, bütün cəmiyyətlərdə Boks Federasiya mənə zəng elədi, baş məşqçimiz Zati mənim Allahla bütün, yəni idmançılarım zəng elədi, digər növlərin, Sandadan Federasiyaya zəng elədilər, üçün Qiboks Federasiyaya zəng elədilər, digər ayrı qruplardır. Hamımızı təşəkkür elədilər ki, onun tərbiyyəsinə görə və onun şəhidlik olmanı görə, yəni Çeliz mən valideynlərinə yəni, baş sağlığı verdilər. Yəni o hörməti, yəni çünki hər tələbə qazanmadı. Çünki mən 25 ildir günə-gün yəni, gənclərlə işləyirəm, uşaqlarla işləyirəm. Yəni, psixologiyanı da yaxşı bilirəm, praktik olaraq. Yəni, hələn belə tək-tük hallarda belə bir tələbə yəni, rastlaşırdı mənə. Yəni, ona görə mən onu qoyruq saxlamağı çox xoşluyum ki, yəni, onun tez bir vaxtda niyə razı oldum ki, qoy hərbdə işləsin, yəni, hansısa bir cəmiyyətdə tez. Çünki onu boş bıraxmaq olmazdı. Qətiyyən boş qalmaq olmalı, 20-25 yaşına qədər onu qoruyub saxlamaq lazımdır ki, yəni onu hər tərəfə yönədə bilərlər. Yəni o hər sahədə olsa, tənk idmanda orada birinci olacaq. Çünki elə bacarıqlı uşaq, elə gücün, yəni elə ağılın, yəni indiyəsi idi. Ona görə istəmirdim ki, o boş qalsın. Deyim, bizə gəlsin, onu mən iliştirim. Özünə də söz vermişdim, belə də bizə sığmasın, yəni məndən yəni, tələb edirlər. Yəni, basər qoşuna növz olsun. Səfərbəri olsun, bu kəmər olsun. Yəni bizim çox tələbələrimiz təmənnasız məndən o şey uşaq istəyirlər. Çünki onlar bilirlər ki, bizdə təlim tərbiyəli uşaqlar çox olur. Çünki zaten bir valideyn gələndə uşağını zala gətirəndə deyir ki, mənim uşağım da çempion olsun falan məsələn. Ancaq mənim tələbim birinci uşaqdan birinci tələbim onun təmizliyidir, onun tərbiyəsidir, onun oxumağıdır. İdman 4-cü yerdə durur. Çünki biz üç prosesi formalaşdırmasaq, bu gücünü yaxşı yerlərdə istifadə eləməyəcək. Vadiyyə nəzət çəkəcək, özə əzət çəkəcək, mən nəzət çəkəcəm. Ona görə, digər mənim məsələ üçün general dostlarımız da var, yəni iş adamları da var, məndən uşaq istəyirlər. Ki, deyir ki, sənin ən altında 5-6 ilin çıxmış uşaqlar olsun. Çünki bilirlər ki, bizdə təlim tələbəli uşaqlar yüksəkdir. Ona görə də zaten bunu istəyirlər. Çünki bu yaşlı görünür. Heç kim inanmadı ki, onun 18 yaşı var, hələ sizə gedməyəm. Amma çox yerlərdən məndən istəyirlər.
ki, gələncim, hə, deyirəm, gələncim onu mən mütləq cəmiyyətdə yerləşdirəcəm ki, bu qıraq yerlərə ancaq məqsəd idman, məqsədi nəyə var? Çünki idmanda da onun gələcəyi var, çünki çox şeylər gözləyir, həddinə artıq. Zaten xoşuna gözləyir, bak, belə bir şey. Yəni, çox bizi sarsınız bir şey. Nəinki məni, elə də rayonumuzu, respublikamızı, Allah hamınıza səbir versin. Çünki mən onun həm müəllimi olmuşam, həm də o xalam qızının nəvəsidir. O orta məktəbdə oxuyarkən nəinki məktəb biliklərindən kifayətlənirdi. O əlavə də məşğələ gəlirdi, əlavə məşğul olurdu. Bütün böyüklərə böyük kimi yanaşırdı, kiçiklərə kiçik kimi yanaşırdı. Və bugün onun barəsində danışmaq çox çətindir. Bütün şəhidlər haqqında danışanda demək olar ki, bütün hamısının önündə mən baş əyirəm. Allah onların hamısına rəhmət eləsin. Xalidin məktəbdə də özünü nizam-intizamlı aparırdı. Bütün, yenə təkrar edirəm ki, balacalarla balaca kimi, böyüklərlə böyük kimi, müəllimlərin böyük hörmətini qazanmışdı. Nə demək olar? Bu, bizim elimiz, ovamız üçün böyük itkidir. O, idmana çox böyük həvəs göstərirdi. İdmanın nailiyyətləri də indi, yəqin ki, bax, indi burada şəkillərdə görürsünüz, dünya çempionu olduğu haqqında şəkillər onu təsvir edir. Mən, deməli, onun valideynləri qarşısında, ondan sonra xalam qızı buradadır, onun nəvəsidir, mən dedim. Onun qarşısında yenə deyirəm ki, mən o şəhidin qarşısında baş əyirəm. Allah bütün şəhidlərimizə min-min rəhmət eləsin. Hə, danışacaq bu qədər. İlk öncə xoş gəlibsiniz. Xəlidin bizim əzizimiz, gözümüzdür. Xəlidin başda olmaqla bütün Azərbaycan şəhidlərinə rəhmət diləyirəm, nur içində yatsınlar, qazilərimizin Allah canını sağ eləsin, hamısı vətəni sevib gedib, bizim bugünkü gün üçün, rahat yaşamağımız üçün canlarına keçiblər. Mən bütün şəhidlərin ailələrinə, dərdinə şərik oluram, onlara başsağlığı verirəm. O cümlədən də qaynım Asəfə, Yiganiyə, Xəlidin düzdür, gedənlər haqqında hamı xoşdurdur. Amma Xəlidin haqqında deyilənlər hamısı düzdür. O uşaqlıqdan mehriban uşaq idi. O bizim yanımızda böyüyüb, ağır bir nəsildə, köklü bir nəslinin nəvəsidir. Nəslinin axsaqqalı olan Xəlidin müəllimin adını daşıyır, ona layiq olmağa da çalışırdı. Ona layiq də oldu, düzdür 18 yaş yaşadı. Amma mən deyərəm 60-70 yaşında yaşayan kişilərin, oğlanların heç biri o qədər hörmət qazanmadı, niyə ki, Xəlidə 18 yaşında qazandı. Uşaqlıqdan düzdür, meyilli idi idmana. Biz onu ötəri bir həvəs gördük, amma sonra gördük ki,
ciddi düşüb bulmadı. Atası, anası arxasında durdu, ona şərait yaratdı, dəstək oldu. Xəlidin hər dəfə xarici ölkələrə yarışa gedəndə, düzdür, hamımız bilirdik ki, o qalibiyyətlə qayıdacaq, qalib olub qayıdacaq. Amma yenə də ürəyimizdə nəsə bir his olurdu. O, oradan qutaran, qalib olanda zəng eləyirdi ki, qalib oldum. Bizim üçün toy bayram idi, bizim nəsil üçün toy bayram idi. Hamı atasına, anasına göz aydınlığı verirdi. Xəlidin haqqında çox danışmaq olar, saatlarla, günlərlə, aylarla. Baxıram, Xəlidinlə bərabər bir-birindən gözəl, bir-birindən qoçaq, bir-birindən savadlı şəhidlərimiz hamısı dünyasını dəyişib. Onları da mən Xəlidin qədər istəyirəm. Bugünkü günə qədər şəkillərə baxanda mən gözümün yaşını saxlaya bilmirəm. Allah hamısına qənə-qənə rəhmət eləsin. Allah o dünyalarını versin, nur içində yazsın. Ailələrinə də bol-bol səbir diləyirəm. Xəlidin mənim oğul nəvəmdir. Çox yaxşı uşaqdır. Mehriban, qayğı, keş. Yaxşı uşaqdır. Həmişə deyirdi, ay nənə, mən əsgər gedəcəm. Özüm də kəşfətə gedəcəm, qabaqçıl olacaq. Düşmanları qıracam, özüm də medal alacam. Gülər üzlə də gələcəm. Çox yaxşı şəhər.